Beləliklə, 1990-cı il oktyabr ayının 16-sında Bakı Şəhər Məhkəməsində Xəlil Rıza da daxil 3 nəfərin məhkəməsi başlayır. Bizi ittiham edirdilər məhkəmədə. İttiham haqqında göstərilir ki, güya biz Bakıda nəyəsə səbəb olmuşuq. O səbəblərin göstərirlər bir din adamı kimi, bir gənc bir seyid kimi, bir dindar kimi məni böyük professorları, professor, yazıcı, şair, xalqımın irəlidə gedən oğlu Xəlil Rızanı və Hatəmini və başqaları. Bunlar ləkələmək istəyirdilər. Azərbaycan demək niyyətimiz vətən üçün idi. Onların niyyəti isə tamam başqa şey, bu şərlərə düşürdük. Qanunun ailəliyi öz yerində. Ancaq etiraf olunmalıdır ki, həm İkram Kərimov, həm də İlqar Abbasov üçün vicdanlarının əleyhinə gedərək azadlıq şairinin həbsinə qərar vermək çox ağır yük olardı. Məhkəməni aparan hakim İlqar Abbasov idi. İlqar müəllimin orada yumşaq tərzi və bizim azad danışmağımızın, yəni ki, səsimizin kəsilməməsi və bizi dinlənilməsinə şərait yaradırdı və biz bunu anlayırdıq. Üçümüz də anlayırdıq ki, İlqar müəllim vətən sevdalısıdır, amma Sovet rejiminin hakimidir. O nəzarətdə olduğu üçün çəkinirdi, amma onu bizə, biz siyasi aləmdə bilirik ki, ya siyasi aləmdə insanlar bir-birinə münasibətləri hərəkətlərlə bildirərlər, dillə bildirməzlər. Hərəkətləri ilə və bizi dinləməsi ilə, üzümüzə baxması ilə, təbəssümü ilə onu biz anlayırdıq ki, bizə dəstəkləyir. Biz anlayırdıq ki, bu bizə hökmü, ağır hökm verməyəcəkdi. Amma ki, onluq da deyildi. Bilirik ki, rəhbərlik də var idi, prokurorluq da var idi. Bir qədər əvvəl dedik, ancaq üstündən ötəri keçdik. Söhbət Xəlil Rızanın məhkəməsi ərəfəsində və məhkəmə zamanı ictimaiyyət tərəfindən SSR və Azərbaycan rəhbərliyinə yazılan etirazlardan, məktublardan gedir. Qeyd eləyək ki, mübarizəyə müttəfiq respublikalardan da qoşulan təşkilatlar, qurumlar vardı. Bu məsələnin həll olunmasında İsmail Şıxlının rəhbəri olduğu Xəlil Rızanın Müdafiə Komitəsinin ayrı-ayrı yazıcı və şairlərin böyük rolu oldu. Məhkəmə dövründə mən olmadım, təəssüf ki, olmadım, amma bilirdim ki, atam Şahir Qabil ictimai vəkildir. Gəldi, deyir ki, bəs ətim ürpəşdi. Mamamla söhbət edirlər, deyir ki, niyə? Deyir, mən çıxış elədim və dedim, çıxış heyf ki, məndə yoxdur, sizə təqdim edərdim. Amma kitablarda olacaq o çıxış, yəni ki, alıb onun əlindən həmin dəqiqədə. Xəlil ki, onun gündəlikləri var idi də, hər gün yazırdı, yəqin ora daxil edib. Və sonuncu cümləsi belə olar. Bir məhkəmənin ki, hakiminin adı İlqar ola. Yəni, gözəl adı da İlqar ola. Xəlil Rıza məhbəsdə otura bilərmi? Ona məhbəs yaraşırmı? Məhkəmənin getdiyi müddətdə qarşı tərəf də dinc oturmurdu. Həbs olunanlar barədə müxtəlif dezinformasiyalar, qarayaxma kampaniyası aparılırdı. Həmin devirdə Xəlil bəy haqqında böhtan xarakterli şayələr yayırdılar. Sovet KGB-sində yatan zaman Hatəm haqqında, mənim haqqımda və başqa haqqında çox iyrənc ifadələr işlənilirdi. Təbliğat aparılırdı, hörmətdən, nüfuzdan salınması üçün. Xəlil bəyin şəxsiyyətini, amma buna nail ola bilməmişdilər. Xəlil bəy məhkəmənin birinci günündə ifşa elədi bütün onların hamısını. Hatəm bəy ifşa elədi və biz çatdırdıq ki, biz burada ədalətimiz tapdanıb, haqsızlığa uğramışıq, əzab və əziyyətə məruz qalmışıq. Biz bir bəyan elədik ki, Xəlil bəyin başçılığı ilə biz Azərbaycan xalqının istiqlaliyyəti, müstəqilliyi, haqqı, ədaləti uğrunda mübarizə aparmışıq. Onlar istəyirdilər ki, bizi üçümüzdən ibarət bir qrup yaradalar. Deyirdilər ki, siz üçünüz də bir qrupsuz, əvvəldən əlbir olmuşsuz. Hansı ki, bizim əlbir olmağımızın heç bir şey yox idi. Biz orada vətən sevdalılarıydıq, hər birimiz görürdük, anlayırdıq və öz anlaqlı şəkildə
demek bu mübarizamızı aparmışıq. Xəlil Rza SSR-də tanınmış bir yazıcı idi, şair idi, tərcüməçi idi. O dünyanın 500 şairini Azərbaycan diline tərcümə eləyib. Təsəvvürləyirsən, Augusto Netto'dan tutmuş. Augusto Netto Kongo'nun, Afrika'da Kongo Respublikasının prezidenti. Ondan tutmuş Pablo Neruda'ya kadar, Çili'nin xalq şairi Pablo Neruda'ya kadar 500 şairini tərcümə eləmiş. Yani bu, böyük bir beynəlmiləlçi, bütün xalqlara məhəbbət bəsləyən və azadlığın, dünya miqyasında azadlığın, müstəqilliyin, insan azadlığının, insanın hüquqlarının müdafiəçisidir. Xəlil Rzaya qarşı irəli sürülən əsas ittihamlar onun azadlıq meydanında və Bakının müxtəlif məkanlarında təşkil olunan mitinglərdə iştirakı zamanı elədiyi çıxışlarda dediyi fikirlər olmuşdu. Biz anlayırdıq ki, Ermənistanda azərbaycanlılar təqib olunur, vəzifəlilər hamısı çıxarılır, şərlənir, həbs olunur. Amma Azərbaycanda isə onlar daha yüksək vəzifələr tuturdular. Buna görə də biz onların çıxarılmasını istəmişik. Heç bir zaman, heç bir sadə vətəndaşın, sadə bir erməninin nə qətlini, nə ölümünü, nə pis günü istəməmişik. Sadəcə biz anlayırdıq ki, Ermənistanda balası öldürülən, evi yandırılan, ayaq yalın qovulan, sərvəti əlindən alınan soydaşlarımız hardasa bir intiqam hissi ilə yaşaya bilərlər. Ona görə də biz dövlətdən tələb edirdik ki, bunları sakit yolla, sülh yolu ilə köçürsünlər lazım olduqları yerə. İttihamlardan biri də bu idi ki, 1989-cu ildə Azərbaycanı şimala canıba bölən tikanlı məftillər sökülüb, aradakı sərhədin açıldığına Xəlil Rza sevinib. Məhkəmə bu ittihamı da rədd elədi. İttiham olunur ki, Hatəmi və Xəlil Rza ki, sərhədlər sökülübdür, seviniblər və elə. Bəli, olubdur. İranla Azərbaycanın arasında olan sərhədlər sökülmüşdür. Kim tərəfindən əsaslı, əsassız onu bilmirəm, da heç ittihama da aidiyyəti yoxdur. Yəni bu hadisə baş veribdir. Hadisənin bu baş vermiş hadisə sevinməyə görə cinayət məsuliyyətinə cəlb eləyəsən ki, sən bu əməyi buna görə nəyə görə sevinibsən? Əgər vaxtı ilə bir xalq olan o Azərbaycan, o taydakı Azərbaycan, bu taydakı Azərbaycan bölünübsə və bu cinayət sayılmayıbsa bir xalqı iki yerə parçalamaq, indi onların birləşmək arzusuna görə nəyə görə məhkum olmalıdır? Bəm arzu cinayət tərkibi yaradır, arzu azaddır. Digər ittihamda belə yazılırdı. Xəlil Rza meydanda deyib ki, İmperiya, Moskva, Azərbaycan torpaqlarını viranə qoydu, söktü, dağıtdı. Buna görə ittiham edilirdi ki, bu sözlərlə o, güya Rus xalqını təhqir eləyib. Xəlil Rzanın çıxışları var idi, o yazılmışdı. Hətta özünü istintaq məhkəmə prosesi zamanı hələ onlardan da artıq belə necə deyim, sözlər deyirdi, yəni bu fakt idi. Və ki, rədd olsun İmperiya. İmperiya Azərbaycanın torpaqlarını dağıtdı, viran qoydu və ilaxır və ilaxır. Məhkəmə prosesində araşdırıldı ki, SSRİ dövründə, SSRİ dövlətində bu və ya digər sahədə siyasəti qəbul edən təkcə Rus xalqı deyil. Digər millətlərin nümayəndələri də orada iştirak edirlər. Məsələn, kənd təsərrüfatında, sonra su melorasiya təsərrüfatında səhv eləmirəmsə elə Azərbaycanlı Poladzadə idi, gələk ki, təxminən belə bir familiyalı şəxs idi. İndi əgər torpaqlar məhv olunursa, ondan sonra aqrar siyasəti düzgün aparılmırsa və Xəlil Rza da bir azad vətəndaş kimi bunu tənqid edirsə, tənqid nə vaxtdan bəri cinayət kimi qəbul olunmalıdır? Tənqid, özdə sağlam tənqid isə bu cinayət tərkibi yaratmır. Dördüncü ittiham, Xəlil yanğın söndürmə idarəsinin qarşısında miting təşkil edib və ordu işləyən ermənilərin işdən azad olunmasına nail olub. Məhkəmə bu ittihama da aydınlıq gətirdi. İttiham olunurdu Xəlil Rza ona görə ki, bu gəlibdi yanğın söndürmə baş idarəsinin qarşısına, orada işləyən erməni millətindən olan şəxslərin işdən azad olunmasına nail olub, məcbur etdirib. Araşdırma zamanı müəyyən olundu ki, elə deyil.
Xəlilzadənin ifadəsi var idi və çoxu da yazılmışdı da. Xəlilzadə deyirdi ki, mən orada küçədən keçəndə gördüm ki, nəsə millət yığılıbdır, yaxına gəldim, soruşdum ki, nə məsələdir? Dedilər ki, burada ermənilər işləyir. İki gün bundan əvvəl mitinglər zamanı gəlib onların üstünə yanını söndürən maşınların köməyi ilə sus səpən, məhz o ermənilər olubdur. Bunu xalq istəyir, araşdıra. Mən də keçdim rəhbərin yanına, rəhbəri təhlində şair də tanıyırlar. Məlum oldu ki, həqiqətən bir neçə nəfər erməni iki gün bundan əvvəl işdən çıxıbdır. Hazırda erməni millətinin nümayəndəsi bu idarədə işləmir. Xəlilzadə onların deyib ki, əmrlərin baxım, onlar da əmri alıb baxıb, görür ki, doğrudan da iki gün əvvəl onlar işdən çıxarılıblar, çıxıblar, öz ərzələri ilə işdən çıxıblar. Xəlilzadə çıxıb qapıda deyib ki, cəmaat dağılın, o şəxslər burada artıq işləmirlər. İndi burada Xəlilzadə deyək ki, nəyisə rəhbəri məcbur eləyib, onları işdən çıxartdırıb, bu belə olmayıb. Çünki məhkəmə prosesi zamanı dindirilən o idarənin rəisi də və təqdim olunan əmrlər də öz təsdiqini, onların ifadəsi ilə və sənədlərinin təsdiqini tapdı. Yaxud Xəlil Rıza ittiham olunurdu ki, Bakıda yüksək vəzifədə çalışan erməni millətindən olan adamların vəzifədən uzaqlaşdırılmasına çağırıb. Sonra ittiham olunurdu ki, o gəlibdir prokurorluğa, prokurorluqda orada işləyən ermənilərin işdən azad olunmasına nail olubdur. Məhkəmə onu tam hər tərəfli araşdırdı. Bu da məlum oldu ki, bu da böhtandır. Prokurorluğun qarşısında həqiqətən miting olubdur, toplantı olubdur daha doğrusu. Orada da kimsə Xəlil Rızanın təsir altında və yaxud orada ora gələn şəxslərin təsir altında məcburən, baş prokuroru məcbur eləyiblər ki, kimsə işdən çıxartsın, elə bir hal müəyyən olunmadı. Azər İttifaqda da Xəlil Rıza yenə orada olubdur. Çünki xalq artıq Xəlil Rızanı, xüsusən də o mitingdə iştirak eləyənləri, Xəlil Rızanı tanıyırdılar, tanıyıblar. Xəlil Rızanın o alovlu çıxışları, ondan sonra indiyə nə qədər vətəndaşların eşitmədikləri o azad sözləri, fikirləri sözsüz bu insanları cəlb eləyibdir. Xəlil Rıza orada gəlibdir o təşkilata, araşdırıblar, orada da məlum olub ki, artıq orada bir neçə nəfər şəxs olubdur və onlar da bir neçə gün əvvəl özləri işdən çıxıb gediblər. Yəni, kiminsə Xəlil Rızanın o təsirinə mi və yaxud oraya gələn o mitingçilərin belə deyək təsiri altında orada rəhbəri erməni millətinə mənsub olan şəxslərin işdən çıxarılması halı müəyyən olunmadı. 10 aydan artıq həbsxanada saxlanılan Xəlil Rıza həm də xəstə idi. Bu faktın özü hakim İlqar Abbasova qərar çıxarmaqda xeyli kömək eləyir. Xəlil Rıza və Məhəmməd Hatəmi mən olan ikisi haqqında ona deyirəm, Abbasov ona görə ayırmıram ki, onu deyir. Çünki onun müdafiəçisi var, yarın üzü deyəcək. Mən onlardan deyirəm. Onların şəxsiyyətinin kim olması hamısına məlum. Onların səhhətinin sağlamlıq məsələsinə gəldiyində o da məlumdur. Birinci gündən xəstədir, onların xəstəni gəldən olub indi də. Həbsxana şəraitində aidin məsələdir ki, xəstəliyə heç də müsbət yox, şübhəsiz mənfi təsir göstərir. Və sovet qanunlarının var normasındakı hansı halda qətimkan tədbirini dəyişdirib zəmanətə, ya ictimaiyyətə, ya belə intizam almaqla eləmək olar. Belə bir hüququ da 271-ci maddə cinayət proses məcəlləsinin Azərbaycan sərinə məhkəməyə verir belə bir hüququ. Qanun hamısını nəzərdə tutur. Biz çox vaxt deyirik, qanun yoxdur, duran, məhsili nəzərdə tutduran başqalarını nəzərdə tutur. Qanun var, lakin ondan istifadə eləmək lazımdır və bu istifadə kimi cəsarət lazımdır. Mən belə hesab edirəm ki, Rəhmanov yoldaş haqlıdır. Üstəlik buna deyim ki, həbsxana qanunları çoxlu sürətdə pozulur. Ansanitariya, həkimin olmaması, diabet xəstələrinə yemək verilməməsi ən böyük cinayətdir. Buna görə mən məcbur olmuşam, çörək içimimdə gətirdim. Sizə çörək verilməlidir. Diabet xəstəsinə, əgər həbsxana təmin edə bilmirsə, evdən xörək gətirilməlidir. Həkim yox. Sağ olun.
sizin təhsilinin mübarizində də rəyvat bu dəqiqə ilan edirik ki, təhsilinin nədir? Bu dəqiqə icazə versəniz, mən öz rəyimdə. Ayrı sualınız var. Buyurun, Seyrəm. Burada şəhərin qədər nə qədər? Əhməd Hatəmin də var işlər. Bir dəqiqə səbirimiz olsun, baxarız. Hakim ertəsi günü gəlib mənə bildirdi ki, İkrəm əlim, bunların həbsdə qalmasına məhkəmə prosesi vaxtı elə bir ehtiyac duyulmur. Elə bir onlarda da təhlükəlilik yoxdur ki, qaçalar, məhkəmə prosesindən yayınalar və yaxud təsir edirlər. Və özləri müəyyənləşdirmişlər ki, qərar qəbul edilsin, onları zəmanətə buraxılsın və məhkəmə prosesi belə də davam etdirilsin. Beləcə, əvvəlcə Xəlil Rıza barəsində həbs qəti imkan tədbirinin dəyişdirilməsi barədə qərar verilir. Zara toplaşanların çoxu hüququ və rus dilini bilmədiklərindən əvvəlcə hakim qaldırırlar. Hətta milis işçiləri heyrətlənib Xəlil Rızanı buraxmaq belə istəmirlər. Məhkəmə zalına gəldim. İki nəfər o vaxt hakim idi və xalq iclasçılarının iştirakı ilə baxılırdı. Və iki nəfər də xalq iclasçısı var idi, onlar da qadın idilər. Bir məqamı da açım. Demək, xalq iclasçıları da seçilirdilər və o şəxslər çağırılanda ki, hazırlaşır işə baxmağa, bir neçə nəfər o dəqiqə imtina elədilər ki, bizi işə salma. Bizi işə salmayın və o yoldaşlar getdilər. İki xanım, onların səhv eləmirəmsə, hər ikisi də həkim idi. Onların iştirakı ilə baxdım. Proses başladı. Sonra vəkillərdən biri vəsadət verdi ki, bunların barəsində qəti imkan tədbiri dəyişdirilsin, azadlığa çıxsın. Mən də fikirləşdim, keçdik qanun tələbinə uyğun. Müşavirə otağına və müşavirə otağında o iclasçılardan, xanımlardan soruşdum ki, siz nə fikirləşirsiniz? Onlardan, onlar dedi ki, biri dedi ki, oğul, özün ağlı oğlansan, bax, elə bir qərar qəbul elə ki, səhə ziyan olmasın. Amma nə qərar qəbul eləsən, biz onu imzalamağa hazırıq. Mən də fikirləşdim ki, yaxşı, Xəlil Rızanı buraxın, digər ikisini hələlik qalsınlar. Qərar qəbul elədim. Qərar rus dilində idi, çünki işin özü rus dilində idi. Və elan eləyəndə, rus dilində oxuyanda, əvvəlcə konvoy heç başa düşmədi ki, mən nə deyirəm ki. Sonra o başa düşəndə ki, Xəlil Rızanı buraxmaq lazımdır. Əvvəlcə imtina eləyirdi, buraxmırdı ki, yox, mənə qərarı verin. Məndə onun əlində nariyyət var idi. Bir bura, götürüm, oraya yazdım ki, buraxılsın. Və oğlana verdim, götür kətibə, möhür qur gətir. Qərar çünki çap olunana qədər, o qərar əl yazmaydı, çap olunana qədər xeyli vaxt gedə bilər. Belə də Xəlil Rızan buraxıldı. Sonra, bir neçə gündən sonra baxlandı, o digər ikisinin barəsində də qəti imkanlarını dəyişdi. Xəlil Rıza buraxılır və bundan sonra zalda alqış, sevinç səsləri bir-birinə qarışır. Xəlil Rızanın səhhəti nəzərə alındı, Xəlil Rıza ev tutsaqlığına buraxıldı. Bizim iki nəfər, Hatəm bəy ilə mənim istintaqımız məhkəmədə davam edirdi içəridə. Xəlil Rızanın buraxılması bizdə bir ruh yaratdı. Biz ruhlandıq və bildik ki, artıq orada Azərbaycan məhkəmə sisteminin, Ələ xüsus da İlqar müəllimin və Bakı Şəhər Məhkəməsi o vaxt sədri İkram müəllimin münasibətlərini anladıq. Gördük ki, bunlar bizi
dəstəkləyir, buraxılmamızı istəyir. O vaxtı Əl-Sahib müəllim. Onların hamısını biz orada hiss etdik və bildik ki, bizə dəstək olunacaqdı. Onu da qeyd eləyək ki, təqsirləndirilən şəxs Tahir Abbasovun məhkəmədəki çıxışı mətbuatda dərc olunur və bu çıxış həmin vaxt çox böyük əksada doğurur. Mən siyasətçi və cinayətkar deyiləm, mən dindaram. Bütün bunlardan sonra mən tələb edirəm ki, mənə ittihamnamə ilə tanış olmaq üçün tərcüməçi təqdim edilsin, məhkəmə prosesində iştirak etmək üçün vəkil tutulsun, bunlar edilmişdir. Məhkəmə prosesi açıq şəraitdə keçirilsin, geniş salonda ki, mənim xalqım, mənim də mənimlə bərabər məhkum olunanların nə üçün ittiham olunduğunu bilsin. Məhkəmədə, məhkəmə prosesinin gedişini dinləmək üçün redaksiya müxbirləri, bəzi siyasi və partiya və cəmiyyətlərin və həmçinin Zaqafqaziya Ruhanilər İdarəsinin nümayəndələr dəvət edilsin. 20 noyabr 1990-cı il. Azərbaycan məhkəməsi tarixində ilk dəfə idi ki, bilavasitə SSRİ Dövlət Təhlükəsizlik Komitəsində istintaq edilmiş, SSRİ Prokurorluğu tərəfindən təsdiq edilmiş ittihamla aparılan iş üzrə siyasi məhbusa bəraət hökmü verilərək birbaşa zaldan azad olunurdu. Bugünə qədər hələ belə bir hökm olmamışdı. Deməli, məhkəmə bəraət hökmü çıxartmamışdan əvvəl tamamlama ərəfəsində prokurorun çıxını, vəkillərin çıxışlarını dinləyir. Prokuror dövlət iddiamçısı adlanır məhkəmədə iştirak edən prokuror. Hər üçünə onların cəza istədi. Amma məhkəmə onların cəza istəməsinin qəbul etməmiş, hesab etmişdi ki, onların əməllərində cinayət tərkibi yoxdur və bəraət alınmalıdır. Ona görə də bəraət hökmü çıxarılmışdır. Daha prokurorluğun dediyi kimi ittiham hökmü çıxarılmamışdı. 30-40 ilə yaxın hakim işləmişəm. Nə belə bir iş ondan əvvəl baxmışdı, nə belə bir işə ondan sonra. Düzdür, 505 epizodluq da iş olub ki, baxmışam. Amma belə məsuliyyətli işə, üstəlik də faktların hamısı göz qabağında idi. Və Xəlilzadə heç kim dammırdı, dammaq fikri də yox idi. Və bunların hamısı da yazılmışdı. Ona görə ona hüquqi baxımdan və gələ əsaslandıraydı. Ki, burada əsaslandırmaq da o oldu ki, burada Xəlilzanın özünün bu işlərdə şəxsi marağı olmayıbdır. Qəsd nəyə yönəlibdir? Şəxsi marağı olmayıbdır. Yaranmış bu vəziyyətdə çıxış yolu kimi bunda görübdür. Və salam. Ona görə orada Xəlilzanın əməlində mən məhkəmə cinayət tərkibi görmədi və əməldə cinayət tərkibi olmadığına görə Xəlilzaya bəraət verildi. Hara gedir bu dünya? Söylə, sökülməmiş dan. Qaranlığı doğrayan günəş addımlarından. Allah ömür Allah ömür versin. Can sağlığı versin. Xalqımızın fəxrisiniz. Amin. Və bundan sonra bir balaca narahatçılıq yarandı siyasi rəhbərlik tərəfindən və burada deməyə ehtiyac yoxdur. Ünvanlarımıza xoşu gəlməz sözlər, ifadələr işlədildi. Biz buna əhəmiyyət vermədik və SSRİ Baş Prokurorluğu bu işi tələb elədi. Qəribədir ki, tələb edilən işin imzalayan orada idarə rəisi İlyuxin idi. Mən iki dəfə Moskvada ixtisas artırmanın üstündə oxumuşam.
Onun biri de prokurorlukta işleyen vaxt olmuştu. İlyukun'dan biz orada kurs yoldaşı olmuştuk. O, Dövlət Təhlükəsizlik Komitəsinin istintaq idarəsində istintaq edilən işlərə nəzarət edən idarənin rəisi idi. Məktubları o imzalayırdı, göndərirdi. Mən də hər dəfə İlqar Abbasovun üstünə yazırdım ki, işə əlavə et, arxivə al. Bir gün İlqar gəldi yanıma ki, Kiram əllə, Moskvadan iş istəyirlər, biz də belə edirik. Bunun sonra bir xoşa gəlməz nəticəsi ola bilərmi? Dedim, qanunda yazılır ki, işi ancaq istəyir baş prokuroru ya da onun mavilləri tələb eləyə bilər. İlyukun kalli yüzü olsa da onun bunu tələb etmək hüququ yoxdur. Bir gün də gəldi, bizi də buraxdılar ev tutsaqlığına bir neçə hissədən sonra. Sonra da bəraət oxundu bizim üçün. Amma bizi buraxanda ev tutsaqlığına böyük bir hiss elədik, narazılıq var, böyük bir təpki var, böyük bir təsir göstərirlər məhkəmiyə. Bu hiss olunurdu. Hiss olunurdu ki, biz insanıq. Hər birimiz ağıllı adamıq. Görürdük ki, təsir olunur bizə. Amma ki, bütün bu təsirlərə baxmayaraq, Sovet KGB-sinin nəzərinə baxmayaraq, öz həyatlarını, öz gələcəklərini, öz vəzifələrini təhlükəyə atdı. Bizim işimizi aparan məhkəmə İlqar Abbasov, Bakı Şəhər Məhkəməsi baş sədri İkram müəllim və onunla bərabər qəhrəman, fədakar insanlarımız. Hökm elan eləyəndə bu arada işıq söndü. Şəhər məhkəməsi də yolun qırağındadır. O gəlib gedən maşınların işığı ilə bir də özüm yazmışdım. Ona görə Mətin məyə də tanışdı. Elə bir hərfini görəndə bilirdim ki, nədir. Və mən hökmü də axıra qədər oxudum. Çünki oxumasan yarımçıq hökmlə bu da prosesal pozuntudur. Sabah irad tutulan bir işdir. Hökm axıra qədər oxudum və yekunda artıq qurtaranda bir dəstə gül qoydular hakimin o stolunun üstünə. Hər gün xəlizə gül gətirirdilər. Və səhərsi gün qəzetlərdə də çıxdı, bugün gül hakimə çatdı. Məhkəməyə təsir həmişə var. Olub, olacaq da. Amma söhbət ondan gedir ki, hakim necə hakimdir. Biz əlbəttə qanuna söykənmişdik. Amma bizə ruh verən, bizi cəsarətləndirən, qorxmadan o qərarı qəbul etməyimiz əlbəttə ki, məhkəmənin həmin dövrdə vətənpərvər ruhda fəaliyyət göstərməsinlə də bağlıdır. Amma heç bir vaxtı bu, necə deyərlər, qanunu pozmaqla olmayıb. Üzr istəyirəm, biz Bakıda simpozium keçirdik eseri vaxtı. Siz xahiş edirəm, o ayrıcə göstərərsən o bayraqları. Amerika, Azərbaycan eseri. Esteri dövrü idi. O simpozyumun keçilməsinin təşəbbüskarı mən olmuşam. Amerikadan İnsan Hüquqları Departamentinin direktoru Profesör Farid məktub yazmışdı. Həmən məktub durur, qəzetlərdə də çap olunur. Siz çalışın simpozyumu tez keçirəsiniz. Burada ermənilər bizə imkan vermir ki, gedək o simpozyumu keçirək. Onda biz masanın üzərinə esteri vaxtı, esteri bayrağı ilə, Amerika Birləşmiş Ştatlarının bayrağı ilə bərabər Azərbaycanın indiki üçrəngli bayrağını qoymuşduq. Xəlilzadənin ittihamının biri də o idi ki, o üçrəngli bayrağı təşviq edir. Burada heç bir söhbət gedə bilməz ki, qanun pozğunluğu idi. Prokurorluq orqanları ittihamı müdafiə eləyib, ona həbs cəzası təyin olunmasını xahiş etmişdilər. Xəlil Rıza bunu da bilirdi və hesab eləmişdi ki, ona iş kəsiləcək. Ona görə də bəraət qərarı hamını şoka salır. Məhkəmə hökmündən Azərbaycan SSR Ali Məhkəməsinə kasasiya şikayəti verilir. Protestə 1991-ci il iyulun 2-sində baxıldı və protest rədd edildi. Və bir müddət keçdikdən sonra işi Azərbaycan prokurorluğunun müavini, bilirsiniz də, hər idarədə bir mərkəzin nümayəndəsi olurdu, Nikolay Pavloviç Pustavit tələb elədi. Biz şey onlara göndərdik və bizim bəraət hökmündən etiraz verildi Azərbaycan Ali Məhkəməsinə. Müəyyən narahatçılığımız olurdu o mənada ki, məni ən çox, özümdən də çox hakimin taliyi maraqlandırırdı, narahat edirdi. İşə Ali Məhkəmənin
o vaxtı mavinin vəzifəsində işləyən Arif Zeynalov baxdı. Çox savadlı, ağıllı, ədalətli, cəsarətli bir hakim idi. Ali məhkəmədə həmən etiraz rədd olundu və bizim şəhər məhkəməsinin qəbul etdiyi bəraət hökmü qüvvəsində saxlanıldı. Beləliklə, Azərbaycanın məhkəmə tarixinə ləkə kimi düşə biləcək bir proses bəraətlə sona çatır. Belə bir məqamı da qeyd edeyim ki, bəzən Xəlil Rza və onun dəstəsinin bəraət almasını əhali arasında hallandırırlar ki, ola bilsin ki, bəlkə ölkə rəhbərliyinə belə bir mövqe olub. Belə bir mövqe olmayıb. Ümumiyyətlə, mənə təsir də olmayıb bilavasitə. Amma adətən mən özüm indi prokurorluqda 21 il işləmişəm, dövlət iddiamını çox işlərdə müdafiə eləmişəm. Belə təsirlər olanda dövlət iddiamçısı vasitəsilə məhkəməyə çatdırılırdı. Bunu eşitdiyiniz kimi dövlət iddiamçısı cəza istəmişdi. Deməli, dövlətin mövqeyi onların iddiam hökmü ilə məhkum olunması idi və nəticədə işdən etiraz verilməsi də buna dəlalət edir. Mənim bir neçə kitablarım çapdan çıxıb, biografik memuardır. Əgərləri Xəlil Rzanı və onunla birlikdə mühakim olan şəxsləri biz həmən vaxtı mühakim etsiydik, mənim mənəvi haqqım olmazdı ki, o kitabları yazıb əhaliyə, gələcək nəsilə çatdırım. Ona mənəvi haqq olmazdı. Bu vaxt mənim 38 yaşım yox, 38 yaşım mənim may ayının 10-unda tamam olurdu. Vacib deyil ki, sən hansı ildə anadan olursan, vacib odur ki, hansı ayda, hansı gündə anadan olursan. Yanvar hadisələrindən sonra ilk günlər idi Moskvada Ulu Öndər gəldi çıxış elədi və indiki prezidentimiz İlham Əliyev də, cənabları o da gəlmişdi. Mən bu zaman arxadan eşitdim, üzr istəyirəm, uşaqların anası ağlayır, soruşun, nə olubdur? Dedi ki, Heydər Əliyevi tutalım, bütün dünya tanıyır. Qorxularından ona heç nə eləməyəcəklər. Bəs indi bu cavan oğlanın aqibəti nə olacaq? Axı, Sovet hökuməti nəyi bacarmasa da valideyninə görə övladlarından qisas almağı gözəl bilir. Əgər ordudur, komandir qabaqda gedirsə, deyir ki, arxamca, o komandirin arxasınca getmək asandır. Bilirsən ki, etibarlıdır, cəsarətlidir və nəyi necə eləməyini gözəl bilir. Bir də var, komandir arxada durur, deyir ki, irəli gedin. Sözsüz ki, Heydər Əliyev kimi şəxs artıq çıxış elədi və istiqaməti göstərəndən sonra bilirdiniz ki, məsələn, mən başa düşürdüm ki, hara getmək lazımdır və necə getmək lazımdır. Hər kəs bilir ki, hüquq, ədalət və humanizm prinsipləri üzərində bərqərardır. Əgər bu iki prinsip pozulursa, deməli, istənilən məhkəmədə çıxarılan qərar ədalətsiz olacaq. Bu məhkəmə qərarı da məhz bu iki prinsip üzərində qəbul olunduğundan Azərbaycan tarixində özünə əbədi olaraq yer tutdu. Belə qərarlar bizim hər birimizə qürur verir. Qürur verən qərarlar isə əbədi olaraq tarixdə qalacaq. Bu, sadə bir həqiqətdir. Biz hər istintaqımızda sizə belə sadə həqiqətlərdən danışırıq. Yenə danışacağıq. Ona görə istintaqımız davam edir.